Hər vaxtınız xeyir. Real intervyuya baxırsınız. Xocalı faciəsindən 29 il ötür. Hər il bu soyqırımı Azərbaycanda və Azərbaycandan kənarda faciə ilə anırıq. Bu il isə fərqli qeyd edirik. Qalib ölkənin qalib vətəndaşları kimi. Çünki artıq qisasımızı almışıq. Beləliklə, müsahibimiz Diasporla İş üzrə Dövlət Komitəsinin aparat rəhbəri Daşqın Rəcəblidir. Xoş gördük, Daşqın müəllim. Xoş gördük. Daşqın müəllim, anım günü ilə bağlı hal-hazırda hansı tədbirlər görülür? Ümumiyyətlə, komitənin belə deyək də, hansı proqramı bəllidir bununla bağlı? Xocalı faciəsinin 29-cu il dönüm münasibəti ilə keçirilən tədbirlər planına uyğun olaraq həm komitənin özünün, həm diaspor təşkilatlarının bir qədər fərqli bir strategiya bu il müəyyənləşdirildi. Belə ki, bugünə kimi Azərbaycan ordusu məğlub durumda idi və Azərbaycan torpaqlarının 20% işğalda idi. Amma 44 günlük vətən müharibəsi dövründə Müzəffər Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan ordusu öz torpaqlarını azad etdi. Və artıq bir növ biz bir qarib duruma düşdük və qalib vəziyyətdə tədbirlərinin strateji cəhətdən dəyişdirilməsi məqsədə uyğun sayıldığı üçün biz bir qədər başqa aspektli tədbirlər keçirməyə başladıq. Həm diaspor xətti ilə, həm komitənin özünün keçirdiyi tədbirlər. Belə ki, komitənin əsas məqsədi artıq bu ildən marifləndirmə, Xocalı həqiqətlərinin dünyaya çatdırılmasının elmi praktiki formasını seçdik. Və həm konferanslar, həm marifləndirici materialların paylanması, eyni zamanda reklam billboardlarının, löfələrinin şəhərlərdə yerləşdirilməsi, avtomobil üzərində reklam çarxları furanan, yəni hərəkət edilən reklam avtomobillərinin şəhərlərdə hərəkəti və bunların üzərində Xocalını əks etdirən şəkillərin, informativ məlumatların, o cümlədən hashtag və QR kodlar vasitəsilə daha çox informasiya verməyə nəzər alaraq müasir tələblərə uyğun fəaliyyətə başladıq. Belə ki, belə maşınlar həm Londonun küçələrində, Amerikanın bir çox şəhərlərində, Avropada, Avstraliyada bu layihə həyata keçirilir. Artıq 22-sindən başlayaraq ayın sonuna qədər davam edəcək bəzi şəhərlərdə. Zoom üzərindən hal-hazırda pandemiya dövrü nəzərə alaraq beynəlxalq alimlərin də iştirakı ilə, xarici dövlət nümayəndələrinin də iştirakı ilə tədbirlər təşkil olunur, görüşlər keçirilir, elmi baxışlar müəyyənləşdirilir. Xocalı həqiqətlərini dünyaya çatdıran məlumatlı filmlərin nümayişləri kütləvi şəkildə həyata keçirilir. Və ilk dəfə olaraq bu illərin bir çox Amerika ştatlarında yeni bir dəyişiklik Xocalı aksiyalarının, Xocalının anım gününün qeyd olunması ilə bağlı qərar qəbul olundu. Belə ki, Maine ştatı, Florida, Massachusetts ştatlarında artıq 26 fevral Xocalı qətliamının anım günü kimi qeyd ediləcək bu şəhər rəhbərliyinin qərarı, rəsmi qərarının əsasən həyata keçirilir. Və burada da Azərbaycan diaspor təşkilatlarının, diaspor nümayəndələrinin təbii ki, müraciətləri əsasında, böyük aktivliyi və tələbkarlığı əsasında baş tutub. Məncə, bu il biz daha çox kütləyə ünvanlanmış bir informasiya müharibəsi aparacaq. Qeyd edək ki, Azərbaycan ordusu döyüş ərazisində, səngərdə qalib gəldi, amma informasiya sahəsində müharibə daha da kəskin olacaq bundan sonra. Çünki bunu qəbul etməyən, xüsusilə erməni diasporası, onlar da yatmırlar, daim fəaliyyət göstərirlər və hətta belə deyə mən düşünürəm ki, gələcəkdə bu mübarizə daha kəskin forma alacaq. Yəni, informasiya, erməni yalanların dünyaya çatdırılması ilə bağlı daha çox tədbirlər görməyə başlayacaqlar. Çünki 44 günlük müharibə bir növ erməni diasporasının bugünə kimi yaratdığı bir stereotip var idi. Yalanla dolu bir stereotip. Bu stereotip artıq dağıldı. Və qısa müddət hazırında həmin dövrdə Azərbaycan diasporası böyük fədakarlıqlar, böyük qəhrəmanlıqlar göstərdilər sözün həqiqi mənasında. 111-dən çox tədbir keçirildi, minlərlə, yüzlərlə məqalələr xarici mətbuatda çıxarılırdı, aksiyalar təşkil olundu, Gəncə və Bərdə hadisələri böyük kütlələrlə qeyd olundu.
Və mən deyərdim ki, bir növ biz həmin dövrdə, nəinki Səncərdə, eyni zamanda diaspor cəbhəsində də qələbə qazandıq və bu qələbənin əsası, mən deyərdim, Tovuz hadisələrindən, İyul hadisələrindən başladı. Azərbaycan diasporası, Azərbaycan müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü uğrunda birləşdi. Burada bir nəfər də olsa kənarda qalmadı. Siyasi mənsubiyyətindən, sosial durumundan asılı olmayaq, hər kəs bir yumruq kimi birləşdi. Nəinki, dəmir yumruq əməliyyatı çərçivəsində Azərbaycan diasporası da dəmir yumruğa çevrilə bildi. Və burada Azərbaycan evlərinin, Azərbaycan Qarabağ məktəblərinin, yaratdığımız koordinasiya şuralarının böyük rolu oldu. Və koordinasiya şuraları hansı ki, 2 il yarım ərzində müxtəlif dövlətlərdə olan diasporları birləşdirdi, diaspor təşkilatlarını, fərdləri birləşdirdi və həmin təşkilatlar və koordinasiya şuraları vasitəsilə diaspora komitəsi tam şəkildə bu tədbirləri, keçirilən aksiyaları koordinasiya etmək gücünə malik olduğunu göstərdi. Və kifayət qədər böyük tədbirlər keçirildi və bu tədbirlərin bugünkü belə deyək, bariz nümunəsi həm kütləvi informasiya vasitələrində Azərbaycan nümayəndələrinin, diaspor nümayəndələrinin çıxışları olsun, keçirilən aksiyalar olsun, BBC, CNN kimi kanallar qarşısında Azərbaycanın səsini eşit kimi aksiyaların keçirilməsi nəticəsində bu günlərim qeyd etdiyimiz artıq o 4 ştatda Azərbaycan diasporunun səyi nəticəsində mən deyərdim 26 fevral Xocalı qətliamının anım günü kimi qeyd olunacaq. Bu bir tarixə çevrildi təbii ki, həmin ştatlarda. Biz düşünürük ki, eyni zamanda bu sahədə bu il biz gənclərlə daha çox işə üstünlük verdik. Çünki diaspora gəncləşməlidir. Gənclər, Azərbaycan diaspor gəncləri var. Azərbaycan diaspor könüllüləri vasitəsilə dünyada keçirilən aksiyalar bir növ gəncləşdirməyə də çalışdıq. Bu gənclər daha çox enerjili, daha çox inteqrasiya olunmuş vəziyyətdədir və biz düşünürük ki, gəncliyin gücündən istifadə etməklə biz daha çox informasiya yayımında iştirak edə biləcəyik. Sizcə, bax, qeyd elədiniz, indi beynəlxalq görüşlər keçirilir və məqalələr dərc olunur. Bunu ümumiyyətlə, effektiv mübarizə üsulu hesab edirsinizmi? Yəni, qənaət bəxşdimi görülən işlər beynəlxalq arenada? Qənaət bəxş deməzdim, amma kafi kimi qeyd olunmaq olar. Yəni, bugünə kimi görülən işlərin nəticəsi çox aşağı səviyyə qiymətləndirilə bilərdi. Amma indi üç dəfə edici Azərbaycan haqqında həqiqətləri əks etdirən qısa müddət ərzində 500-dən çox xarici böyük mətbuatlarda yazılar çıxdı. Bu, yəni, diasporun xətti ilə. Ümumiyyətlə, Azərbaycan həqiqətləri, Xocalı, Qarabağ həqiqətləri, 44 günlük vətən müharibəsi çərçivəsində olan informasiyanın yayılmasında bu bir il ərzində mən deyərdim, mindən çox diasporanın xəttinə, digər məlumatları saymamaq şərtindən biz monitoringi də aparırıq. Yəni, biri var xəbər məlumatları, bu oldu, bu oldu. Bir də var ki, konkret olaraq informasiya vermək məqsədi ilə yazılan məqalələr və bu mini keçdi, yəni qısa bir dönəm ərzində bu qədər yazı indiyə kimi çıxmamışdı dünya mətbuatına və kifayət qədər tanınmış kütləvi informasiya vasitələrində. O cümlədən keçirilən aksiyalarda birlik nümayişi, məsələn, Fransa olsun götürək, yəni ermənilərin daha çox yaşadığı bir ölkədir. Orada diasporanın keçirdiyi tədbir, belə deyək, aksiya çox böyük rezonans doğurdu. Amma, məsələn, keçirilən digər ölkələrdə Azərbaycan diasporasının keçirdiyi aksiyalarla ermənilərin keçirdiyi aksiyalar arasında bir qədər fərq var idi. Belə ki, biz konkret olaraq aksiyalarımızı icazəli və hüquqi formada olaraq keçirirdik. Ermənilər isə aksiyalar icazəsiz keçirilirdi və bunu biz Haqada, Amsterdamda keçirilən Haqada, doğrusu keçirilən tədbirlərdə də gördüyü ermənilər keçirdiyi icazəsiz aksiya sonunda polis tərəfindən dağıdıldı, Nederland polisi tərəfindən. Və onlar daima keçirilən aksiyalara maneçilik törətmənin öz xislətlərini ortaya qoymaqla daima belə deyək, aksiyalarda təxribatlar törətməyə çalışdılar. Bunu biz Chicago'da gördük, bunu biz Londonda gördük, bunu biz Haqada gördük. Və düzdür, bunlar hamısı hüquqi cəhətdən öz qiymətini aldı, alacaqdır, davam eləyir. Yəni, həmin yerli ölkənin polisi, xüsusi xidmət orqanları tərəfindən, yəni biz yaralananlar da oldu, kifayət qədər böyük zərər çəkənlər də oldu.
Ama Diaspora Komitesi daim bu məsələdə nəzarətə götürdü. Onlara lazımı hüquqi dəstək olsun, lazımı yardımlar göstərildi. Həm maddi baxımdan yaralılara və ya zərər çəkmişlərə. Eyni zamanda hüquqi yardım göstərilməsi ilə də bağlı kifayət qədər köməklilər göstərildi. Daşqın mənim, bayaq qeyd etdiniz ki, Xocalı ilə bağlı tədbirlər artıq aksiya şəkilində deyil, maarifləndirmə formatında keçirilir. Ümumiyyətlə, bizim üçün maraqlıdır. Konkret olaraq bu ildən hansı şəhərlərdə qeyd olunacaqdır bu? Aksiyaların xarakteri. Bəli, bəli, maariflendirme xarakterli tədbirlər. Bəli. Maariflendirme xarakterli tədbirlər qeyd edilir ki, ayın sonuna qədər biz 86, ümumiyyətlə 86 tədbir nəzərdə tutmuşuq. Keçiriləcək bura anım tədbirləri, flashmob xarakterli tədbirlər, yəni teatr xarakterli, məsələn, misal üçün deyim, Köln şəhərində domun qarşısında keçiriləcək Xocalı faciəsini əks etdirən bir gənclərdən ibarət aksiya təşkil olunacaq, flashmob xarakterli. Bunun bir neçə dövlətlərdə bu olacaq. Macaristanda, Rumuniyada, Amerikada, İngiltərənin özündə tədbirlər, maarifləndirmə tədbirlər keçiriləcək. Yəni, kifayət qədər 86 tədbir, yəni qısa müddət ərzində balaca bir şey deyil. Bunu kifayət qədər ərazi. Məsələn, Avstraliyanın özündə, Yeni Zelandiyada, Türkiyə qardaş dövlətdə orada kifayət qədər aksiyalar var və bu aksiyalarda tək aksiya demək bunu, maarifləndirmə tədbirləri daha çoxdur bunların içərisində. Broşurların paylanması, plakatların paylanması, bayaq qeyd etdim, reklam rolikli avtomobillərin hərəkəti şəhər mərkəzində xüsusilə, xüsusi əhəmiyyət kəsb edən ərazilərdə reklam referəndə Xocalı faciəsini əks etdirən məlumatlandırma plakatlarının yerləşdirilməsi də daxil olmaq şərti ilə kifayət qədər böyük tədbirlər var və bu tədbirlərdə yenə qeyd etdiyim kimi Diaspora İşləri Dövlət Komitəsinin fəaliyyət planına uyğun olaraq həyata keçirilir, o cümlədən dövlət siyasətini əks etdirən istiqamətdə. İndi bəzi hallarda Diaspora Komitəsinin gördüyü işləri görməzdən gələn insanlar da var, amma mən buradan qeyd etmək istəyərdim fürsətdən istifadə edərək ki, Diaspora işi sadəcə olaraq bir spesifik xarakterli bir işdir. Biz hər gördüyümüz işi, hər diasporanın gördüyü işi reklam xarakterli cəmata çatdıra bilmərik. Nə gördüyümüz, nə də görəcəyimiz işləri. Bu həm məxfilik baxımından, həm orada yaşayan insanların təhlükəsizliyi baxımından nəzərə alınmalıdır mütləq. Yəni biz qeyd edirik bəzi hallarda ki, məsələn, bəzi Avropa ölkələrində məktub aksiyaları həyata keçirildi, müraciət aksiyaları bütün parlament üzvlərinə, ölkə rəhbərliyinə, diaspora adından kütləvi şəkildə mən deyərdim yüzlərlə deputatlara Xocalı, Qarabağ həqiqətləri ilə bağlı məlumatlar yönləndirildi və ya fərdi xarakterli aksiyalar təşkil olundu pandemiya dövrünü nəzərə alaraq ki, bir nəfərli, iki nəfərli aksiyalar. Biz bunu verə bilməliyik, çünki həmin ərazilərdə azərbaycanlılar yaşayır. BMT-nin qarşısında, UNESCO-nun qarşısında, ATƏT-in qarşısında keçirilən tədbirlər var ki, bir-iki nəfərdən ibarət. Biz bu adamları açığa vermiş oluruq bu halda və orada yaşayan ermənilər bu insanları tanıyırlar bir növ. Və ya belə bir keçiriləcək tədbirləri əvvəlcədən verə bilmirik ki, həmin aksiyalarda yəni gördüyü bu faktla rastlaşdıq ki, insanlar tədbirə yığışırlar və erməni təxribatına zərər çəkmiş insanlara çevirirlər və bunu qeyd etmək lazım ki, ermənilər daim Azərbaycan mətbuatını izləyirlər. Orada gedən məlumatlar biz həmçə qeyd edirik. Bəzi hallarda diasporanın özü belə yanlışlıqlar olaraq tədbiri hər hansısa bir bilməyərəkdən belə deyək, məlumatı yayırlar və həmin aksiyada mütləq bir təxribatla rastlaşırıq. Yəni bu insanlar erməni tərəfindən söhbət gedir. Təxribata yönümlü bir millətdir. Daima belə olub. İstər həmin tədbirdə gəlib 2-3 erməni xalqının nümayəndəsi bayrağa həqarət eləyir və ya təkrami sözlər ifadə eləyir. Təxribata cəlb eləməyə çalışır. Yəni, belə deyək, sataşırlar ki, təxribata cavab alsınlar və bunu məsələni böyütsünlər həmin dövlət ərazisində. İndiyə kimi Azərbaycan diasporası tam şəkildə ağıllı fəaliyyət göstərib və heç bir təxribata uymuyor və ümidvarıq ki, bundan sonra da belə şeylərlə rastlaşmayacaq. Daima ermənilər bu prosesdə negativ tərəf olaraq qalıb, günahkar tərəf olaraq qalıb. Keçirilən tədbirlərin nəticəsində yəqin ki, daim
gələcəkdə də görəcək. Daşqın Məlim, ümumiyyətlə neçə illərdə bu Xocalı ilə bağlı xarici ölkələrdə tədbirlər keçirilir də. Bu tədbirlərin necə deyim, keyfiyyət baxımından statistikası aparılırmı məsələ üçün? Keçən il bu qədər məsələ üçün biz deyək ki, nail olduq. Keçən ilə müqayisədə deyək ki, bu il daha çox arenamız böyüdü. Məsəl üçün bu faciənin tanıyan oldu. Bu istiqamətə ümumiyyətlə statistika aparılırmı? Təbii ki, ümumi xarakterli statistika aparılır. Daha çox insan, məsələn, mən bayaq qeyd edim, 4 Amerika ştatının Xocalı faciəsinin anım günün qeyd edilməsi. Bu ildən başlayacaq, eləmi? Bəli, bu ildən başlayır. Bundan bağlı əmr verilib, konkret olaraq qərar var. Ümumi məsələ olaraq deyim, məsələn, biz 2 il bundan qabaq Brüsseldə ilk dəfə olaraq Qarabağ Xocalı mitingi keçirdik və Brüsseldə ilk dəfə ki, Azərbaycanlılar belə bir sahədə bir yerə toplaşmışdı. Avropanın bir çox ölkələrindən Qarabağ-Avropa mitingi idi bunun adı, rallisi. 800-dən çox Azərbaycanlı Brüsseldə bir yerə yığışdı və bir aksiya formalaşdırdı. Amma keçən il fevral ayının 25-də Berlində, fevral ayında Berlin şəhərində keçirilən aksiyada isə artıq bu say mindən çox idi, yəni 1300-1500 insanın iştirak edildiyində, burun da darvazaları qarşısında kifayət qədər böyük. Yəni, burada biz heç kimi zorla, belə deyək, mitingə gətirməmişdik. Və hətta maraqlı nüanslar orada bizim videolarda da düşdü, televiziyada da verildi ki, hətta almanlar özləri belə yaxınlaşıb mitingə qoşulur, bəziləri Azərbaycan haqqında bildiklərini danışır və bir almanı orada danışdırırlar, adam illərdir Azərbaycanı sevdiyini, Azərbaycan mahnılarını bildiyini deyir. Yəni, informasiya baxımına orada kifayət qədər böyük bir məlumat verilə bilir. Yəni, o insanların orada yığışmağı və Almaniyanın Berlin şəhərinin mərkəzində belə bir tədbirin keçirilməsi, minlərlə insanın iştirak eləməsi, yüzlərlə daha da ehtisə. İnsanın iştirakı məncə daha çox insana çatdırılmasına yardımcı oldu. Amma bu il, yəni dünyanı bürüyən pandemiya dövründə bu aksiyaları keçirtmək ən problemlidir. Həm də bayaq dediyimiz kimi artıq biz qalib bir dövlətik, biz torpaqlarımızı azad etmişik. Sadəcə olaraq indiki əsas istəyimiz Xocalı həqiqətlərini dünyaya çatdırmaq və Xocalının hüquqi öz qiymətini almasından gedir. Yəni biz artıq istəyirik ki, Xocalı öz hüquqi qiymətini alsın və Xocalıda günahı olan şəxslər lazım cəzanı alsınlar. Bizim artıq diasporanın, dövlət siyasətinin əsas məqsədi bundan ibarətdir. İndi hansı işləri görməyi düşünürsünüz? Məsəl üçün, bu qələbədən sonra, qələbə qazansaq da bu faciəni bizim insanlarımız yaşayıbdır. Yəni, bu qətliamın tanıdılması istiqamətində indi yeni bir mexanizm varmı? Ümumiyyətlə, yeni bir, hansı bir təkliflər, planlar varmı? Dünya hal-hazırda erməni problemindən əziyyət çəkir. Bir erməni xəstəliyi var və bütün dünya bundan əziyyət çəkir. Və mən hətta deyərdim, dünyada ikili standartlar uğrunda aparılan siyasətin əsasında duran məsələlərdən biri erməni məsələsidir. Hal-hazırda dünya siyasəti, dünya arenası və dünya tarixi siyasəti erməni soyqırımı, sözdə erməni soyqırımı ilə məşğuldur, belə deyək. Hər yerdə müzakirəyə çıxartmaq istəyirlər, sanki dünya siyasətini bundan məşğul edirlər həmin məsələyini. Və ikili siyasətin həyata keçirildiyi bir dönəmdə və dünyada bu istiqamətdə aparılan dünya dövlətlərinin siyasətində bizim işimiz bir qədər çətin olur. Niyə? Çünki burada bir erməni yalanı var, hansı ki, bir çox dövlətlər və ermənilərin daha çox yüz illər boyu formalaşmış diasporası var. Həmin diasporanın fəaliyyəti ilə bağlı formalaşmış bir erməni dövləti var, qondarma deyək. Və bunların həyata keçirdiyi yalan siyasəti yıxıb tamamilə yenində həqiqətdən ibarət, Azərbaycan həqiqətlərindən ibarət yeni bir qala qurmaq bir qədər zaman alacaq bir şeydir. Və buna görə də, məsələn, qeyd edək ki, erməni diasporunun ümumi istiqamətdə götürdüyü, həyata keçirdiyi yüz illər boyu fəaliyyəti qısa müddət ərzində dağıtmaq mümkün deyil. Və bu istiqamətdə təbii ki, Azərbaycan diasporu, Azərbaycan dövlətinin həyata keçirdiyi strateji xətt var. Bu xəttin həyata keçirilməsində fəaliyyət, vəzifə və məqsədlər var. Və daim də Azərbaycan diasporu və diaspor komitəsi bunu, mən dedim bayaq ki, artıq
bu mübarizə daha da kəskinləşəcək və bu kəskinliyi aradan qaldırmaq üçün əlimizdən gələni edəcəyik. Çox sağ olun, studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. Təşəkkür edirəm. Xocalı soyqırımı ilə bağlı Diasporla İş üzrə Dövlət Komitəsinin aparat rəhbəri Daşqın Rəcəbli ilə bu mövzunu müzakirə etdik. Sağ olun.